Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləciləri. Masazırda Yeni Maki yaşayış massivinə yaxın 4 otaqlı, 2 mərtəbəli, mərtəbə arası manzat betonlu olan belə bir həyət evi satışdadır. Bu evin üs görünüşüdür. Ev köçülüdür, fundament qarkaz betonludur, mərtəbə arası manalif betonludur. Bura həyəti Ən geniş bir həyəti qalıbdır. Yəni iki maşın rahatlıqla yerləşə bilər və ağac əkmək üçün də, güləçmək üçün yer saxlanılıbdır. Hüdaviyevinin görünüşünü göstərin. Evin həyəti. İndi isə evə daxil olaq. Yəni, evə daxil olduqda belə bir geniş dəhlizi var. İkinci mərtəbəyə baxmaq üçün pilləkəni. Pilləkən çox keyfiyyətli. Yəni taxtalardan, yəni qoz ağacından istifadə olunubdur pilləkənləri. E, dəşənəsi laminat olacaqdır. Yəni dik vurulub. Ev tam təmirli vəziyyətdə təhvil veriləcəkdir. Burası salon tələdir, yəni qonaq təqdim təndimiz. Geniş, işıqlı bir zaltadır. Hər bir otağa gün işığı düşür. Yəni hal-hazırdan evdə yaşayış olmadığından görə işıq qoşulmuyor. Ona görə ola bilsin ki, biraz ev qaranlıq düşə bilər bura isə mətbəxi. 1-ci mərtəbədə bir zall otağı, mətbəxi və sanitar qovşağı yerləşir. Geniş bir mətbəxi var. Yəni kifayət qədər genişdir. Arxası bir 16 kvadrat mətbəxi var, 4dən 4ə olar ölçüsü və mətbəxdən bura arxa tərəfə çıxış da var. Evin arxasında yer saxlanılıbdır. Burdakı yəni kombi üçün yer hazırdır artıq. Trapta qoyulubdur. Kanalizasiya xətti çəkilib. Evim dörd bir tərəfi yanıb belə mala vurulubdur. Burda ancaq istəsə burada manqalda düzü poşmaq olar, yaraşmaq olar bu hissədə. Geniş bir yer saxlanılıbdır. Daha mətbəxi göstərim və sanitar qovşağını təqdim edim. Sanitar qovşağı, hamam otağı. Metla kafellidir və duş qabinci üstündə yer orada hazırdır. Dün, hər bir xətti çəkilibdir, hazır vəziyyətdədir. Ev qeyd etdim ki, tam təmirli vəziyyətdə təhvil veriləcəkdir. Yəni qapılar da qoyulacaq, divar kağızları da qoyulacaq. 2-ci mərtəbədə 3 yataq otağı yerləşir və sanitar qovşağı. Bura ilk öncə bir yataq otağını təqdim edib, yəni geniş və göründüyü kimi otaqların hər birinə gün işığı düşür, işıqlıdır və hər bir otaqda kondisioner üçün işıq xətti çəkilibdir. Yəni birinci mərtəbədə də bu vardı, ikinci mərtəbədə də otaqlarda. Bura isə ikinci bir yataq otağı. Geniş, işıqlı yataq otaqlarıdır hər biri və burada eyvana çıxışı. Hətta yeni Bakı Aşağı kompleksinin binaları da görsənir. Bir də qeyd etdim ki, ev tam təmirli vəziyyətdə təhvil veriləcək, döşəməsi laminat olacaqdır. Ola bilər ki, yəni parket də, istəsələr parket də qura bilər. Burası 3-cü yataq otağı. Sənəd qaydasındadır, çıxarış mülkiyyətdir, notarial kontorda alıq-satqıya gediləcəkdir. Bura, onda qeyd etdim ki, ikinci yəni yuxarı çıxmaq üçün yer saxlanılıb, çünki gələcəkdə ola bilərsiniz nə isə bir əşya qoymaq, istəsəniz və artıq da ki, dam örtüyündə bir problem yaranarsa, ona oradan çıxıb düzəltmək mümkündür. Burası 2-ci mərtəbədə yerləşən hamam otağı, meta kafeyli, tam təmirli formada və duş qabını içində yeri burda hazır artıq saxlanılıbdır. Evin qiyməti 90 min manat deyilir. Real alıcılara endirim olunacaqdır. Bu haqqında əlavə məlumat almaq isteyenlər aşağıda göstərilən nömrələrlə əlaqə saxlayıb daha dolğun ətrafında məlumat əldə edə bilərlər. Hər kimə Allah sağlığı xeyrini versin.